Bugünlərdə Ali Baş Komandanımız və ordumuz tarix yazır. O tarix ki, biz gələcək nəsillərimizi torpağımızın işğalından deyil, necə azad olmasından bəhs edəcəyik. 30 il müddətində Azərbaycan xalqı səbirlə, iradə ilə gözlədi ki, torpaqlarımız sülh yolu ilə işğaldan azad olunsun. Biz öz torpaqlarımızı müharibə yolu ilə işğaldan azad edə bilərdik, ancaq bunu etmədik. Azərbaycan hər zaman sülh tərəfdarı olub. Lakin ermənilər 27 sentyabrda cəbhəyanı bölgələrdə yaşayan Azərbaycan xalqına silahlı atəş açdılar və bu bizim səbr kəsamızın son damcısı oldu. Artıq düşmənə layiqli cavab vermək vaxtı gəlib çatmışdı. Ali Baş Komandanımızın əmri ilə ordumuz Ermənistana öz layiqli cavabını verdi. Azərbaycan döyüş meydanında yalnız erməni ordusuna qarşı savaşmasına baxmayaraq, ermənilər bu döyüş meydanında uduzduğunu görərək, Azərbaycanın sivil əhalisini raket atəşinə tutdu. Bunun nəticəsində bir çox insanlar öldü və yaralandılar. Bunların içərisində qadınlar, uşaqlar, həmçinin yaşlılar da var idi. Bu bir daha sübut etdi ki, 30 il müddətində Ermənistan xalqı heç dəyişməyib, həmişə kimi terrorist və vəhşi xalqdırlar. Öz əskərini qaçmasın deyə qandalayan Ermənistanın humanitar atəşkəsi pozması da təsadüfü deyildi. Amma bunlara baxmayaraq, Azərbaycan ordusu Ali Baş Komandanın əmri ilə daima irəliləyir və yeni uğurlar əldə edir. Bir məqamda qeyd etmək istəyirəm ki, bütün bunlarla yanaşı, ölkə başçımızın Cənab İlham Əliyevin çıxışlarını da unutmaq olmaz ki, bu çıxışlar həm ölkəmizə, həm də ordumuza güc verir və biz Azərbaycan xalqı olaraq hər zaman Prezidentimizin yanındayıq və ona dəstəyik. Bir Qarabağlı olaraq inanıram ki, qısa müddət ərzində məcbur keçkin statusundan azad olunacaq və öz torpaqlarımıza geri dönəcəyik.